Ermənilər tərəfindən dağıdılmış Azərbaycanlıların evləri, Tux kəndi. Dünən 15 mart tarixində Prezident İlham Əliyev, 1-ci Vitse-Prezident Mehriban Əliyeva və qızları Leyla Əliyeva işğaldan azad olunmuş Xocavənd və Füzuli rayonlarında olublar. Ölkə başçısı azad edilmiş Tux, Düdükçü və Azıq kəndində olub. Azıq mağarasını ziyarət ediblər. Tux kəndindən çıxdıq, indi gedirik Azıq kəndinə. Azıq kəndi də qədim Azərbaycan kəndidir, qədim yaşayış yeridir. Təbiəti də çox gözəldir. Ermənilər tərəfindən dağıdılmış Azərbaycanlıların evləri Tux kəndi. Tux kəndinə gəlmişik. Qədim Azərbaycan kəndi, Tux kəndi. Burada işğaldan azad edilmiş keçmiş Hadrut rayonunun Düdükçü kəndidir. Görün necə gözəl mənzərədir. Azıq mağarasına gedirik. Hələ yolumuz uzaqdır.